Kanala abone olmağı və bildirişlər açmağı unutma. Allah, oho, keçəl qız da sayko. Mak, paltarını sevdim ha, xoşuma gəldi deyən. Asıdı. F. Sevdim brat, paltarını bax. Paltarım bundandır. Mak, bundan. Brat, o elə deyir. O, bilsən necədir? Bax, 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 bax. Bax, bundan sən, bax. Bax, bax, bundan sən. Ala, bax, ala, ala, bax, ala. Ala, ala, ikinizə də, ikinizə də. Ala, ala. Babaşın gəlmək. Bax, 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 ala. Ala, yaxşında 18, oyun 18 plus oldu əlinizdən. Babaş, nə babat presin var sənin? Nə qəşəd, amma mən paltarsız abi. Uy, bilə. Ala, babşım. Uy, bilə. Görürsünüz qaranıq. Uy, bilə, gördüm, orada kimsə dayanıb bizə baxır. Mən niyə görmürəm? Brat, əlinizi qaldırın, sağ əlinizi. Sağ əlinizi qaldırın, başlayaq oyunu. Sağ əlinizi. Şu? Nə oldu? Hamı sağ əlini qaldırmıyor, baxı, şey, babaş qalıb. Qaldır, biraz da qaldır. Vəbşə, mən elə gəlir ki, ba. Tak. Bu. Nə baş verir Allah? Tak, qulaq asın. Qərar verməliyik. Aramızdan kim şeydir, qatildir, mafiyadır? Ha, mafiyasın. Sən. Mən niyə? Sənsən, düz deyil. Düz deyil, babaş. Əsaslandır, səs verməkdir, səs vermədə bir nəfəri seçmişdim. Bir şey deyim, Murat, bir şey deyim, Murat. Burada izləyicilərin yoxdur, sənin tərəfini heç kim tutamayacaq. Babaş, öldürürük, bilətsə bir şey. Başa düşmədim. Allah, xiyar, mənə yazıb ki, Max sənin dostundur. Zındıra bax, ya, mənə yazır ki, sənin kolleqi, sənin iş yoldaşın Mağdı yazıb mənə, sən öl. Məndə elə şey yazmıyım. Sən öl, mənə elə yazmış. Bildiyim. Bilsə nə var, mən babaşa səs verirəm. Əlini yuxarı qaldır. Aha, point the finger at the informant. Ala, tut, sənsən, bax, səbiş, sənsən. Sənsən, babaşdır. Babaşın sinəsi yekədi deyə məncə babaşdır. Allah, hamısı mənə göstərib barmaq. Ay, sizin barmaqlarınız götünüzə girsin. Xoşuma gəlmir. Bikin isə xoşuma gəlmədi, Saykon. Aa, nə bilim, proses əz verirəm. Ala, temanı tutdum. Adam göstərisiz, sonra telefonda təsdiqləməlisiniz onu düyməni basıb. Bastım da, bəyatdan. Hamı eləməlidir, daha hamı inandır eləməlidir. Sayko, gəl babaşı çıxaraq, mən niyə hamınız çıxardı, siz zeynətə əclaf adamlarsınız. Mən deyiləm, bax, nağda deyirəm, mən mafiya deyiləm. Mən nə deyirəm, babaşdır, çünki babaş başlayan kimi əsasız şəkildə mənə çıxarmağa başlayır, mən onu əsasız şəkildə çıxardıram. Doğru, əsasız deyil, mən əsasımı dedim, sən fırladırsan söhbəti. Nə fırladıram söhbəti? Mən dedim ki, sən... Abi, mən vot eləyə bildim. Necə? Şeyə basmaq lazım idi. Ekrana. Gəl babaşı öldürək də sayqı, xayiş eləyəm. Aha, barmaqla göstərməlisiniz. Hə, səs vermək. Nə baş verir? A! Adama baxır, mən deyəm adama. Oh, Noah was a true gangster. True gangster? İkinci psychodur, brad. İkinci psychodur. Bax, sadə deyirəm. Qələti verirəm. Həmişə sevdim, gəlir. Ay, kişi, bax, mən babaşı dedim, mən öz adamımı öldürməzdim. Mən öz adamımı öldürməzdim. Elə də öldürürsən ki. Xeyr, öldürmürəm. Xeyr, psychodur. Psycho. Mən mafiyaydım, millə. Sən mafiyaydın, hə. Xəbər yox idi xiyarın özündən. Aradan bildim. Saykod, bildim də amma attım tutdum. Yarlara bax. Brat, mənə yazdı ki, Max sənin müttəfiqindir. Ona görə mən bilirəm ki, Saykodur. You voted for Psycho, voted elədim mi səndə? Aradan bildiniz mən mafiyaya. Anam öldürdük, çıxdı mafiya çıxdı. Yuxarı bax, Saykod. Öldürür səni. Ölmə, dala.
Kim öldü ben? Psycho sen kaso kıyarsan. Ne kaso killersen sen. Ama Psycho ölmedi, onu tezden öldürür. Yüce bildik ki o gangsterdı. Geldi ala geldi. Kaso gangster ala, geldi. Geldi. Port. Öldü mü? Sana. Uzaktan vuran mı? Uzaktan vuran mı ne hıyar? Psycho bir de öldürür, yatalar üçten deyip tane. Ala düğmeni bas telefonda. Basılmır ha. Psycho bu defa da ölmesen Mag'ı öldürür. Daha bilir. Sen daha yakınsan. Daha benim müttefikimdi. Abi sen de varsa düşmen sana ses veririm. Başa düşmedim. Ben de Mag'a ses veririm. Ben ona da Mag'a ses veririm. Uğraştığa bak ya. Psycho. Bile bile sen. Ay. Ben? Ben sizi seviyorum. Ben bak. Niye benden bak? Amık Temo'ya bak. Elimi tüsemiş, sen ne taraf tutmuştun? Parmağım baka taraf. Troll. Ay bela, Temo diye. Bu arada baba, sen pis söylüyorsun ha. Oh, göz... Gözdala göre kim öldürecek? Məni yoxsa səni? Dincəli baba, dincəli, babaş dincəli. Məni yox da, brat, onu. Psycho ölmür, Psycho da ölmür, düyü var deyərim. Yox, ölmür. Aa, bir dənə sual verin, mən bu oyuna nətər utdum. Aaa, başa düşdüm. Amma konu səhv oynuyormuşuq. Oyunda var, bir də mafiyalar var. Mafiyalar öldürməlidir, mafiyanı öldürməliydi. Magna mən Onda burad utmuşuq biz. Utduq. Tak, mənim təxminlərim yoxdur. Bak, uşaqlar, telefona baxın əlinizi qaldırandan sonra. Əlinizi qaldırın, telefona baxın. Hə, heç nə, aramızda iki dənə var, deyir, onları öldürün. Xəbərçi. Məncə bilə. Sən, bu dəfə sən ölməlisən bilə. Məncə də. Mən ya. Burad, mən qang istəyirəm, mən qang istəyirəm, amma mən maqa səs verəcəm, mən qang istəyirəm. Bayağı səndən başqa hamı öldü, ölmək istəyirəsə səndədir. Xeyr, xeyr, ancaq informantlar öldürə bilər. Mən ölsəm bilin ki, ya babaşdı, ya Psycho. Nə dəxti var? Çünki informantlar öldürə bilər, mafiyalar öldürə bilmir. Aa, babaş ağzından quşdadı ki, bayaq səs verə bilmirdim. Deməli, indi səs verə bilir. İndi səs verə bilirsə, deməli... Deməli, babaş informantdır da, babaşı məhv eləməliyik. Gangster kimdir? Başqa gangster... Ben mafya deyiləm, sən məhv eləməliyik. Allah, hand up eləyim. Hə də mafya deyilsən də, məsələ odur da, biz mafiyayıq, tapmalıyıq. Üçümüz də mağı seçirik də seçməyinə, mənə deyir ki, sən heç nə seçmirsən. Barmaqla seçirsən də, sən barmaq sözü verir. Allah, mən özümə səs verdim. Necə? Bilmirəm, barmağım əyri qalmışdı. Mal. Allah, kim ölür, mən görəm. Allah, mən nətər özümü səs verdim, mən nətər noob adamam, Allah. Vəsio, hamımız mağı çıxardırıq, mağın vidinə fasonuna baxın, elə əsəl s***a yoxşuyur. Bir şey deyim, burad, hamımız yoxşuyuruq burada əslində. Mağa səs veririk. Səs əlini qaldır. Bugün sən bu otaqdan sağ çıxmayasın, Mag. Səs verdim də Mağa. Bələ, qaları tapdıq. Mag, qaları tapdıq. Biri Psycho idi, biri Noah. Biri babaşdı, biri Psycho'du. Psycho, belə ki, Psycho mən. Niye öldürmürlər bunu? Gördün? Psycho. Psycho. Anlamıyorum, beni niye öldürmür? Babaş deyersen sen basmırsan. Ay Allah sizi ikinize palet elədisin tabi. Palet elədiler, kaldır elini. Bilirəm palet. Kaldır elini. Allah, söz seçtin oynayacak. Bilirəm səbiş. Xeyr. Mal gedir, bizi de hamı bildir. Allah. Hep bayaqdan deyirəm səbişi. Nə oldu lan xiyar, gəl öldür də. Ay, yenə maqa səs verdim. Allah öl. Şo. Ay, mən nətər Psycho-nu seçmişdim axı. Allah, biriniz öldürün də mən də.
Ala barmaq, ala mən eləyə bilmirəm. Mən seçən bilmirəm. Bilsən niyə? Çünki mən barmağı necə fırladan bilmirəm. Maq, gəl bu dəfə babaşı öldürək də. Ala niyə maq ölmür? A, çünki mən yaxşı oğlanım. Yaxşı oğlanlar. Yaxşı ölmür. Oğlanlar paslednə ölür. Yuxuda gəlməz bura. Всё, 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 бабаш сейчас вернем. Маг. Не маг да? Мандера маг. А, ikisi bir de, ikisi bir de, ikisi bir de. Мандера маг. Ikisi bir de. Yani siz ikiniz niye bir değilsiniz de ya? Siz ikiniz niye bir değilsiniz? Bu ağıllısınız siz. Bu bir şey. Babaş tabii şey ses ver. Tez tabii şey. Ben bayağıdan mağı öldürmeye çalışırdım. Mağı öldür. Elinizi kaldırın yukarı. Kaldırın elinizi. Şo, qaldırın badələr. Mən deyirəm, maq. Maq, maq. Maqdır. Maqdır. Maq bilə. Bax, bax. Bax bir şey demişsəm, bax, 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 maqdır. Bilirsiniz niyə? Babaş qoymur öldürəy onu. Ona görə səs vermir. Babaşı öldürürəm bilet, mən bilmirəm. Babaşı öldürüb babaş cındırdı çünki. Əsaslandırdım. Babaş cındırdı ona görə babaşı öldürürük. Keçəldi babaş ona görə. Psycho, bir dənə sən niyə təsdiq eləmirsən babaşı öldürək? Təsdiqləyirəm. Alba palit elədi özlərini. Hə, təbii ki palit elədi. Götünüz var, öldürün bizi, bilət. Davay, şey Psycho. Öldür şey babaşı. Babaşı öldürür birinci. Adı aşağıdadır deyə birinci babaşı öldürür. Ana, nə baş verir səncə? Gəl çıx burdan. Babaşa səs verdim. Mən də babaşa səs verdim. Niyə ölmür babaş bəs? Babaş. Babaş, babaş, Allah şəfələrsin. Allah rəhmətləsin. Babaş ölümsüzdür, başa düşmürəm. Mənim dərdim budur, bax. Anonim nə klubu yox? Anonim tərk edilmişlər klubu. Allah yox da, ya, ağlamalı bir şey olmasın, ağlamalı bir şey olmasın. Ağlamalı bir şey olmasın. Keçəl translar klubu. Elə çünki elə insanlar olur. Translar. Keçəl trans klubu. Yaxşı. Bugünkü keçəl translar bugünkü keçəl translar anonim keçəl translar klubuna xoş gəlmisiniz. Bugünkü görüşümüzü açıq elan edirəm. Mag. Mənim adım Bəbaşədir. Mənim adım Bəbaşədir. Trans. Gözdə. Bugün bizim yeni üzvümüz bugün bizim yeni üzvümüz trans mag özünü təqdim eləsin. Etik çərçivələr. Zəhmət olmasa trans. Nömrəmi yazın zəhmət. Nömrəmi yazın. Etik çərçivələr daxilində də. Okey, əgər mən yeni üzvəmsə, deməli siz üçünüz çoxdan transsız və öpürəm sizi. Yəni, çox şadam ki, yox, elə yox. Mənə bağışlayın, burada məşğul olam. Mark, səsin qırıq-qırıq gəlir. Mark, səsin qırıq gəlir. Heç nə başa düşmürəm. Bəs indi qırıq gəlmir ki. İndi yaxşıdır, hə. Çox gözəl. Bəs çox şadam ki, mənim kimi insanlar var imiş. Çox şadam ki, məni qəbul elədiniz belə. Amma əlinə niyə baxsan? Başını qaldırıb bizə bax da, xiyar. Utanıram çünki. İndi sifətlərinizə baxa bilərəm. Mağbey, bəs necə oldu ki bu qərar? Bəy deyiləm, mən bəy deyiləm. Bağışlayın, bağışlayın. Mağ xanım, necə oldu ki bu qərarı verdiniz? O video yadıma düşdü, Murad qoyarsan burada. It's ma'am, it's ma'am. It's ma'am. Why are you gay? It's ma'am. Mağ, bugünkü sual. Why are you gay? Who says I'm gay? Babaş, səndən də əlimizi tutaq. Bir tərəfdən babaşla, bir tərəfdən Psycho ilə. Gözlə. Babaş 13 ilin transıdır bu arada. 22 yaşım var, 20 ilin transıyam. 2 Psycho. Psycho-sa, Psycho-sa. Babaşı xanım, əlimi tutun, babaşı xanım. Əllərimizi tutaq. Bugünkü... Bir yerdəyik. Heç birimiz tək deyilik. Elədiyimiz söhbətin içinə pox. Aylom, kakrast ki, sən mən və Səbiş xanımıq. Psycho isə bəydi, çünki o qızdır. Mən niyə xanımam? Ala gözdə. Ala yerində deyil məndə hər şey. Üçümüz də oğlanıq. Məndə hər şey yerindədir. Yox, üçümüz də oğlan idiq. Özünüzü, gözəm, özünüzü necə identifikator eləyirsiniz? Mən özümü şəxsən spirt kimi identifikator eləyirəm. Mən isə özümü atak vertolot kimi. Atak vertolot.
Mən özümü Razer klaviaturası kimi identifikasiya edirəm. Mən Ranger verirəm. Mən Mən helikopterəm. Mağ bəy, yo yo özür istəyirəm, özür istəyirəm. Mağ. Necə belə deyə bilərəm? Mağ, baxın. Bayaq təqdim elədiyim babaş səndimə say qoymuş, mən səhv salmışam. Və əslən babaş burdadır. Gördüyünüz kimi je 13 il yəni görürsüz də 13 il öz göstərib özünü. Yəni düzdür. Babaşın qəbul elədiyi dərmanlara nəticəsində yəni əks təsiri kimi saçları hamısı tökülüb. One punch man olur. babaş əl uzadın mənə. Əl uzadın mənə babaş. Bir dəqiqə siz helikopteriniz. Babaş helikopteri. Psycho nağarsan muğam oxuyursan orada. Səssiz muğam. Yox mən. Qoxlanmağa çalışıram. Nağarmağa. Bizdə belə. Nə? Mən şey eləyirəm. Meditasiya. Bir dəqiqə, o babaşdır, mal. Yo, mən buyam. Mən oğlanam. Mənim uşaqlar, xahiş edirəm. Oğlan. Məni babaşla qarışdırmayın. Ala, ala, ikinci dəfə babaş səhv saldın. Ala, sən demə say koymuş ya bu. Bir şey deyim sizə, bir şey deyim sizə. Ala blə, kimdir? Mən səhv saldım amına görə. Psycho deyir ki, Maykalı mənəm. Siz məni qulaq asın. Qıllı Maykalı mənəm. Dayan, dayan. Babaş, sol əlini qaldır da, Pabraçıq. Sol əlini qaldır, hansısan? Mən dırnaqlarımı göstərirəm, bax bu mənəm. Hə, vəsio, bildim. Mənəm. Əlimdən tut görüm, babaş. Tut əlimdən. Ala, çatmır da, çatmır. Tat, az qalıb, davay. De. Bax, bu da mənim cütsumdur. Bax, mənim cütsum. Baxın cütsuya bir dənə. Cütsuya baxma. Cüts, babaş sənə. Sevdim, sən cütsuvu öz cüts yeri bax. Cüt da. Mənimdən soruşmaq ayıb olmasın. O cütsuna verir. Transı çevirir sizi. Sən əsl kişiyə çevirirəm baba. Sən cütsu kömək eləməz babaş. Sağ ol.